Selam hürmetli dinleyiciler. Bugün biz sizinle keçirik. Windows onda programları necə pozmaq lazımdır. Deməli, biz açdıqda burada bizdə qabaq bu hissədə var idi udalı dizmini hissələri və oradan biz programları tapıb pozurduq. Deməli, indi bizdə nədir bu? Kompüter hissəsinə vururuq. Udalit ili izminit proqramı. Həmin bu hissədə orada gizlənib o. Ona görə də biz həmin proqramı komponent yerinə eləncə daxil oluruq. Burada bizə lazım olan o proqramı və sairəni seçib pozuruq. Bir şey sizə yadınızdan çıxmasın. Deməli, fikir verin. Burada World of Tank var, amma Blitz yoxdur. Gəlin daxil olun, Blitz. Çünki dükanların bunu yazmışam. Əgər pozmaq istəsək, sağ düyməni vururuq. Burada udalit vururuq. Və bizdə deyir ki, patfirdit elə udalit. Etə udifsə, budur, dan udalit. Əgər istəməsək, qırağa vururuq. Əgər patfirdit elə təsdiq eləyiriksə, onda udalit knopkasını vurmalıydıq. Pozmaq yəni. Ondan sonra burada zakruska olunanları göstərir bizə hər hazırda hansı zakruska olunur. Kompüter, yəni mağazindən köçürdüyümüz biz Lüboypip proqramı eləncə pozmaq olur, amma mağazindən köçürtmədiyimizdə ola bilər pozduğumuz zaman hər hansı bir bizdə yəni göstəriş verə və yaxud da 3D builder məsəl üçün udalit eləyir bizə lazımdırsa. Və yaxud da Google Chrome lazım deyilsə udalit edirik fikir verin. Amma bəzi burada proqramlar var ki, gəlin baxaq, məsəl üçün udalit yoxdur. Məsələn, bundan fikir kalkulator udalit hissəsi yoxdur. Kalendar yoxdur, kamera yoxdur. Məsələn, bunlar Windows ustanovka olunan momentdə olur və həmin Windows-dan bir yerdə ustanovka olunur və həmin momentdə bunlar deməli, ustanovka momentində bizdə bunları pozmağa ehtiyac yoxdur, çünki az yer tutur. Burada isə proqram hər hansı bir tutam ki, lazım olma, xoşumuza və yaxud bizə lazımdırsa pozma bunu seçib və udalit knopkasını vururuq. Ola bilər hər hansı seçdikdə udalit ola və yaxud da izminit ola, fərq yoxdur. Udalit vururuq və bizdə orada deməli, nə eləmək lazımdırsa o çirət nəyi göstərəcək fikir verin. Mən 6000-ə vururam çünki lazımdır mən o dəyətirməyəm. Bir də biz proqramları nətər poza bilərik? Mən bu tərəfdə parametr vurduqda indi düşmədi ekrana. Qayıdıram parametre daxil olduqda sistemə vururam. Prilojeniya pomocaniyem. Bax, deməli, burada bizdə olan prilojeniyalardır. Yəni, yox, başlayın. Prilojeniya i vazmojnosti daxil olur. Burada bizdə o deməli, bütün prilojeniya proqramlar var. 3D builder təcrübə. Yəni, baxaq görək, deməli, Doktor V, PAMS, bütün proqram, ustanovq elədiyimiz bütün Combat var, Word Blitz var və bütün proqramlar var. Burada isə hansı bir proqramı tam pozmaq istəyiriksə, vururuq onun sol düyməni və udalit knopkasını vururuq. Bugünkü videomuz bu qədər. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın. Hələlik.